Bugünkü söhbətimiz Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Qudrət Həsənquliyevdən gedəcək. Bilirsiniz ki, Qudrət Həsənquliyev vaxtı ikən AXCP-nin üzvü olub və orada aktiv iştirak edib. Və sonradan isə Naxçıvan klanına yön verib. Naxçıvan klanı bunu ələ alıb və başlayıb özü üçün partiya yaratmağa və bu acından ölən gəlib olub oliqarx. Niyə? Çünki əlimdə faktlar var. İndi faktları sizə də göstərəcəyəm. Siz də görəcəksiniz ki, necə olur ki, bu deputat və özünü müxalifətçi adlandıran şəxs Qudrət Həsənquliyev necə oliqarxa çevrilib. Bilirsiniz ki, Azərbaycan Respublikasının konstitusiyasına görə 85-ci maddəni və 89-cu maddəni rəhbər tutaraq həbkarlıq fəaliyyəti ilə məşğul olması qəti qadağan edilir. Bəs necə olur ki, bu Naxçıvan klanı gətirib bunu əyləşdirib, bunun Nərmanovda 17 mərtəbəli Navastroykası, Patandartda 3-4 mərtəbəli evi, hardandır, hardan qaynaqlandı bu acından ölən bir müxalifətçi? İndi özünü lider hesab edir. Azərbaycan xalqını aldadanlardan biri də məhz Qudrət Həsənquliyev kimlərdir. Əziz Azərbaycanlılar, bizim bir məqsədimiz var. Azərbaycan xalqı ayılsın və həqiqətən də bu klanların necə Azərbaycan xalqını pulları ilə kişi olduqlarını sübuta yetirmək. Baxın, bu vaxtı ki AXCP-nin sıralarındaydı, oradan ayrılandan sonra milyonlara, milyardlara sahibdir bu insan. İndi isə buna inananlar mı var? Bunun yanında olanlar mı var? Bunun yanında olanlar birbaşa hakimiyyətin adamlarıdır. Ona görə də əgər bu videonu bəyəndinizsə, like edin. Bəyənmədinizsə, dislike edin. Hüseyin TV kanalına abunə olmağı isə qətiyyən unutmayın. Sizinlə mən Orxan Ağayev, Hüseyin TV.